Ölkə vətəndaşlarına intim video görüntüləri ilə şantaj edən mütəşəkkil dəstə ifşa edilib. Kanal 13 xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizlik Xidməti məlumat yayıb. Məlumatda qeyd olunur ki, 2021-ci il ərzində Azərbaycan Respublikası vətəndaşlarının intim video görüntüləri ilə şantaj edilmələri, belə video materialların müxtəlif sosial şəbəkələr vasitəsilə yayılmasının təşkil edilməsi barədə daxil olmuş məlumatlar Dövlət Təhlükəsizlik Xidməti tərəfindən araşdırılıb. Faktlarla bağlı, xidmətin İstintaq Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 182.3.1, 182.3.2 mütəşəkkil dəstə tərəfindən zərər çəkmiş şəxslər və onların yaxın qohumları haqqında rüsvayedici məlumatlar yayma hədəsi ilə küllü miqdarda pul vəsaitinin tələb edilməsi 272.2.1 və 272.2 texniki vasitələrdən istifadə etməklə kompüter məlumatlarının təkrar ələ keçirilməsi maddələri ilə başlanılmış cinayət işi üzrə istintaq qrupu yaradılmış, kompleks istintaq əməliyyat və əməliyyat texniki tədbirləri həyata keçirilmişdi. Məlumatda həmçinin qeyd olunub ki, mütəşəkkil dəstə üzvləri Facebook sosial şəbəkəsində yaratdıqları saxta hesablar vasitəsilə müxtəlif Azərbaycan Respublikası vətəndaşlarına məxsus hesablara video görüntülü zənglər edərək intim xarakterli davranışlara sövq etməyə yönələn hərəkətlər etmiş, texniki vasitələrdən istifadə etməklə xüsusi proqram təminatları ilə zəng edən və zəng qəbul edən tərəfin qarşılıqlı əks olunduğu ekran pəncərəsinin video çəkilişini həyata keçirmiş, Facebook Messenger və WhatsApp tətbiqləri vasitəsilə həmin vətəndaşlarla əlaqə yaradıb, onların və yaxın qohumlarının barəsində rüsvayedici materiallar nümayiş etdirib, yayma hədəsi ilə küllü miqdarda pul vəsaitləri tələb edərək, beynəlxalq pul köçürmə sistemləri vasitəsilə çoxsaylı hesablara göndərilməsini təmin etmişlər. Geniş miqyaslı araşdırma tədbirləri ilə ölkə hüdudlarından kənarda olan cinayətkar şəbəkə üzvlərinin istifadəsində olan cihazların internet şəbəkəsinə qoşulduğu IP ünvanları və digər abunəçi məlumatları əldə edilmiş. Kiber cinayətkarlığa dair beynəlxalq konvensiyaların müddəalarına istinadən həmin IP ünvanları üzrə məlumatların müvafiq dövrlərin aidiyyatı strukturları vasitəsilə təxirəsalınmaz mühafizəsi təmin edilmiş, cinayətkar şəbəkəyə daxil olan 32 nəfərin şəxsiyyəti təsbit edilərək texniki izlər və pul köçürmələri əsasında davam edən cinayət əməllərindən 200 nəfərdən artıq Azərbaycan Respublikası vətəndaşının zərər çəkdiyi məlum olmuşdu. Cinayət işi üzrə beynəlxalq hüquqi yardım prosedurları çərçivəsində cinayət əməllərinin təşkilatçılarının Bolqarıstan Respublikasında məskunlaşdığı müəyyən edilərək, Bolqarıstan Respublikasının hüquq mühafizə orqanları ilə birgə həmin ölkənin Silistra əyalətində yerləşən ünvanlarda axtarış, dindirmə və digər intensiv istintaq hərəkətləri keçirilmişdi. Cinayət əməllərinin təşkilatçıları, icraçıları və vasitəçiləri cinayət başında ifşa edilib. Azərbaycan və digər xarici ölkə vətəndaşlarının şantaj edildiyinə dəlalət edən video materiallar, səsli mesajlar və yazışmaların olduğu çoxsaylı kompüter, mobil telefon və digər avadanlıqlar götürülməklə Dövlət Təhlükəsizlik Xidmətində aparılan cinayət işi materiallarına əlavə edilib. Çoxsaylı sosial şəbəkə hesablarındakı video materiallara kənardan daxil olma imkanları məhdudlaşdırılmaqla davam edən cinayət əməllərinin qarşısı alınıb. Cinayət əməlləri ifşa edilmiş xarici ölkə vətəndaşları Tezdiyan Doyanov, Sevinç Niyazi və digərləri təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb edilməklə barələrində məhkəmə qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda beynəlxalq hüquqi prosedur tədbirləri yerinə yetirilməkdədir. Cinayət işi üzrə araşdırmaların davam etdiyi bildirilib.